Bismillah, elhamdülillahi, ve salatu ve selamu ala Resulillah ve ala alihi ve sahbihi ve men velah, emma ba'd. Abu Kepset el-Enberi rahimahullah'tan rivayet olan bir hadiste Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki selasun uqsimu aleyhin. Üç amel var ki o amele ben and içerim. Yani and içerim ki bu ameller, bu şeyler haktı yani. Yani aslında Peygamber sallallahu aleyhi ve sellem bir söz demeye kifayet eder. Lakin Peygamber sallallahu aleyhi ve sellem eğer bir şeye and içirse bu o demektir ki yani Peygamber sallallahu aleyhi ve sellem bu şeyin ne kadar mühim olmağını bize yani öğretir. Der ki selasun uqsimu aleyhin, üç şey vardır ki ben onlara and içirem. Uhaddisukum hadisen fahfazuhu. Der ki size hadis danışacağım, bu hadisi ezberleyin. Yani Peygamber sallallahu aleyhi ve sellem her defa demir hadisi ezberleyin. Demek burada mühimdir. Mühim olduğu için ezberleyin der. Ve der ki Peygamber sallallahu aleyhi ve sellem mâ neqasa mâlu abdin min sadaka. Kulun malı sadakadan azalmaz. Yani eğer bir kez sadaka verirse onun malı azalmaz. Yani artar. Ve lâ zulime abdun mazlameten sabara aleyha illa zâdehullâhu izzâ. Yani eğer bir kula zulm olunarsa ve o zulme karşı sabr eliyerse Allah Teala onun izzetini artırar. Bu ikinci ve üçüncü ve lâ feteha abdun bâbe mes'eletin illa fetehallâhu aleyhi bâbe fakrin. Eğer bir kez değil istiyerse, yani ondan istiyer, bundan istiyer, yani özüne istemek kapısını açarsa Allah Teala ona fakirlik kapısını açar. Yani elin insanlar olur görsen ki istemirler, isteyirler ondan bundan. Yani Allah Teala deyir ki onlara fakirlik kapısını açar. Eğer imkanın çatırsa işte özün kazan, hiç kimden isteme. Sonra deyir ki ve uhaddisukum hadisen fahfazuhu. Ve size yine hadis danışacağım, yine ezberleyin. Bu hadisin ikinci hissesidir. Eyni hadistir. Ve deyir ki innama dünya li arba'ati neferin. Ve hakikaten dünya dört neferindir. Abdun razaqahullahu malen ve ilmen fehuve yettegi fihi rabbehu. Yani öyle bir kuldu ki Allah Teala ona mal verip ve ilim verip. Ve o hemen şeyde Allah'tan korkur. Yani ilminde ve malında Allah'tan korkur. Ve yasilu fihi rahimehu. Ve kohumluk münasebetlerini mühkemlendirir. Ve ya'lemu lillahi fi haqqa. Ve bilir ki o malda Allah'ın hakkı var. Fehâzâ bi afdalil menâzil. Bu menzillerin en ucasıdır, en faziletlisidir. Bu birinci. İkincisi ve abdun razaqahullahu ilmen ve lem yerzuqhu mala. Öyle bir kuldu ki Allah Teala ona ilim verip lakin mal vermeyip. Yani mal dövlesi çok değil. Ve der ki fehuve sadiqun niyye. O din niyetinde doğrudur, sadiktir. Yaqul ve der ki لو أن لي مالا لعملت بعمل فلان. Eğer benim malım olsaydı ben falan kesin əməlini edərdim. Yani özündən qabaq yaxşılıq edən insanın yani yaxşılıqlarını edərdim. Qohumluq münasibətlərini möhkəmləndirərdim yani vesaire. فهو بنيته. Yani o deyir öz o niyyətinə görədir. Yani niyyətinə görə qazanır. فأجرهما سواء. Yani bundan qabaqki nə demişdi ki yani o ən mənzillərin ən uca mənzili deyib. Bu da deyir ki, ikinci də malı olmasa belə elmi var. Yəni deyir ki, niyyətinə görə qazanır. Fəəcruhu məsəva. Onların mükafatı, savabı eynidir. Yəni bu da niyyətinə görə, yəni həmin mənzilə qalxır. Və sonra üçüncü, və abdun razaqahullahu mələn. Quldur ki, Allah Teala, elə bir quldur ki, Allah Teala mal verib. Və ləm mərzuqu ilmə. Ona elm verməyib. Yaxbitu fi malihi bi ghayri ilm. Malını deyir, hara geldi xərcləyir, və lə yəttəqi fihi rabbəhu. Yəni, o malı haqqında Rəbbindən qoxmur. Və lə yəsulu fihi rahiməhu. Yəni, qohumluq münasibətdən möhkəmləndirmir. Və lə yə'ləmu lilləhi fi haqqa. Və bilmir ki, deyir, Allahın o malda haqqı var. Və sonra deyir ki, fəhəzə bi əxbəsil mənazil. Yəni, bu da mənzillərin ən xəbisidir. Yəni, ən pisidir. Ən aşağısıdır. Və sonra deyir ki, dördüncü, və abdun ləmmə zuqullahu mələn və la ilmə. Fəhüvə yəqul. Yəni Allah Teala nə ilm verib, nə mal dövlət verib. O da deyir ki, ləv ənnəli mələn ləamiltu fihi bi əməli fulənin. Fəhüvə bi niyyətihi fəvizruhu mə səvə.
Dedik ki o öyle bir kuldu ki Allah sana ona ne ilim verip, ne mal dövlet verip, ne de ilim verip. Yani hiçbirinden vermeyip. O deyir, deyir, eğer benim bir malım olsaydı, ben deyir, filan kesin, yani özünden qabaq ki, o pis işler edenin, yani Allah'ın hakkını korumayanın əməlini ederdim. Deyir ki, fəhuva bi niyyətihi, o niyyətinə göre kazanır, yani günahı kazanır. Fəviz ruhu məsəva, onların deyir, günahları eynidir. Yani bu hadisi İmam Əhməd Tirmizi rivayet edib ve hemçinin Tirmizi rahimullah diyor ki hadis Hasan sahihtir. Ve Şeyh Albani rahimullah Tərğib-i Tərhib əsərində sahih li qeyri edib. Yani hadis sahih hadisdir. Yani bu hadis həqiqətən əzəmətli hadisdir. Yani hadisi həqiqətən yaxşı fikirləşib, yaxşı düşünmək lazımdır. Hansı ki Peygamber sallallahu aleyhi ve sellem deyir ki bunu əzbərləyin. Yani deməli bunda büyük xeyirlər var. Allah Teala'dan istəyirəm ki bizi eşidib və faydalanlardan eləsin. Və həmçinin Allah Teala'dan istəyirəm ki bizi haqqı görüb haqqla ruziləndirsin. Və axiru du'avana enel hamdulillahi rabbil alamin.